Salam dəyərli izləyicilərimiz. Bu gün bizim sahibimiz Extra Sense Nadim Əlixanovdur. Nadim bəy sizi salamlayırıq. Dəyərli izləyicilər, sizin nəzərinizə bir şey çatdıraq ki, bir neçə ay əvvəl Nadim bəy bizim müsahibəsində bildirmişdi ki, müharibə gözlənilir, eyni zamanda məmurların həbsi və digər məsələlər oldu ki, onlar öz belə deyək, doğru çıxdı və bu gün biz də bu faktları nəzərə alaraq yenidən Nadim bəyə müraciət etdik. Ə, e, düşünürük ki, növbəti proqnozlar da yəqin Adim bəydən olacaq. E, ona görə də vaxt itirmədən keçək suallarımıza. Adim bəy, istəyərdi ki, e, qarşıda bizi ümumiyyətlə bu maribədən çıxmış Azərbaycanın eyni zamanda bu koronavirus xəstəliyinə tutulub e, ölkədə xeyli itkilərimiz var. İstərdim növbəti mərhələdə bizi hansı problemlər gözləyir, ümumiyyətlə hansı dəyişikliklər olacaq? Birincisi hər kəsi baxıram salamlayıram. İkincisidir ki, və ya video arxasında qeyd etmişdiniz ki ekstra senslər qotarda bir məna alıb qəbul edə bilmir. Amma e, belə bir şey də var ki mənim də bir çox şeylərin özləsini tapdığını, bunu məni izləyən Instagramda olan dostlarım çox gözəl bilir. E, i̇ndi mən çox e, proqnozları demişəm də, də Cəbir bəy vaxtı ilə də demişəm. İndi də deyirəm hamsı ki e, Instagram səhifəsindən mən gələn izləyicilərlə və bu müharibənin bitməmişdən əvvəl bit, başlanandan əvvəl də qoronavirusun bir çox müsabəidlər öz Instagram səhifədə vermişəm. Uşaqlar orda baxıb görə bilərlər ətraflı olaraq. E, sizin üçün qısa e, konkret hava azadlıqı durumuna aid e, bir proqnoz verim qanolar üçün. Mən yaxın e, 2021-ci ildə və də Mart öprədə qədər çətinlik, gərginlik olunacağını görürəm. Bu hansı sahə ilə bağlıdır? Həm qaranın ən birli qoronavirusla əlaqədardır, birincisi, ikincisi də ki, bu xəbərdir Azərbaycanla Qarabağ nəsələlərinin e, arada atışmalar olması, yəni bu, bu əsasən müharibə 44 40 40 45 gün varbən söz açmışdı biz demiz, e, tarixləri ilə var ki, mən orada daşımlarda. Bəli, bir şey də üzsəb səslə gətirəm. Dəyərliz vəziramız, e, siz Nadim Bey öncəki müsahibələrində elə adını, soyadını və kanalın YouTube-da yazıb, e, o müsahibələri görə bilərsiniz. Həqiqətən də mübarizənin olacağını orada qeyd etmişdi. Başqa da bir dənə halları da var itki müsahibələri alanda. Mən ürəyimə danmışdı ki, 45 gün, mən 45 günün qələbəsindən danışdım e, və ayın 8-i dedim ki, 8-10 arası bir 2010-luq qələbəni görürəm dedi millət. Bir çox şeyləri, hətta tarixinə qədər düz gəlir. Bunun digər tərəfi, e, bəzilər deyir, hər şey birdən Allah'dır. Allah hər şeyi yaradandır. Və hər şeyi yaratmış, hər şey özü Allah'dır. Amma Allahın yaratdığı bəzi insanlar da var, bizim kimi. Məsəl üçün Türkiyədə bir insan var, o silah bayraqlar silah yaradı. Bu da bunun Allahın verdiyi bir təsirsidir. Cavan adamdır. Ondan da o qədər qatbat, küçü, rakessullar, rakə o şey yarada bilmir bu cəvan adamı yaradı. Hər bir sahədə bir nəfsə ediyən bir hegemon adam varsa, o onun üçün Allahın verdiyi vergi deməyidir. Pisim daxilində belə bir his analiz eləməyə bir küç verib. Niyə belə biz bunu Allahın dişinə qarışmış kimi hesab edirdik ki, bu bizim millətimizin düzgün başa düşməməyi, analiz edəməməyindən ərləgələn bir şeydir. Hətta belə ekstra sensorika, bugünkü gün hər küncdə bir ekstra sens çıxıb, bəzilər efirlərdə ekstra sensant deyib, kolonluq və yerdə millətin gözündən düşüb. Təbii ki, bu nə olduğunu bilmirik. Bunun bir məktəbi yoxdur, bunun bir universiteti yoxdur. Bu sadəcə olaraq bir maşinlik tipli insanlar bundan istifadə etdiyi üçün ekstra səslərə qarşı biraz inam itir. O, mən bunu doğruqdum. Bunu var olduğunu göstərdim. Belqraz baxımına. Nadin bəy, üzr istəyirəm. Sizin parnozlarınız digər ekstra səslərdən ona görə fərqlidir ki, siz daha çox ciddi mürəzərlə yanaşırsınız. Yəni belə deyək, digər ekstra səs hansı bir müğənninin ələ getməyindən danışırsa, siz taq qlobal məsələləri. Dedim ki, muharibəsiz demişdiniz ki, həqiqətən 1 il əvvəl və 6-7 ay əvvəl heç kim inanmazdı ki, Azərbaycanda müharibə başdələr. Bu bir reallıqdır. Və siz bunu cəsarətlə dediniz, bayaq qeyd etdim ki, düz çıxdı. İstedik ki, mövzudan kənaralaşmayaq və yeni proqnozları, çünki ola bilər elə izləyicilər sizi təzə tanıyır, yeni istəyir, hələ də onlar üçün də maraqlı olar ki, siz nə qədər doğru deyirsiniz. İstedik ki, konkret keçək proqnozlarımıza konkret proqnozlara mən deyirəm müharibədən dərhal sonra təzədən bir atışma riski qərarların ölməsi və gərginlik olacağını demişdim. Hal-hazırda bu yaxınlarda da bir şey olub və bunu olur-olub, bəli. O, hal-hazırda biraz gərgin də ortada aziyyət. Bizim sazış bağlanan gecələrdən bir neçə saat əvvəl mən proqnoz verəndə Rus oyunlara başlayacaq demişdim. Proqnoz vermişdim. Mən də özümüşlə çatışdım ki, e, saat harda da 10-11-lə e, 9 arası idi. Mən bunu proqnoz verib paylaşım edəndə Instagram-da bir də o bir də sazış bağlandı və biz e, qədəbə qələbə sazışı insanlarında cənab prezident biz onu saat 10-da gördük gecə. Və mən onları qovana kimi mən demişdim ki, e, İndi çox ukmunu görən bahana verirlər. Mən bu oyunları demişdim. Rus oyunları olduğunu indi çox adam danışır. Bəs onun nəticəsi nə olar bizə bu oyunların? Bu oyunların nəticəsi burada söhbət ə, Qarabağ və Ermənistan deyil, bu səhvdir. Mən şəxsi fikrimi izah edirəm. Rus maraqlı ol onun gələcəkdə İranın yanında olub İranı qorumaqdır. Mən elə düşündürəm. İranla güc qatmaq və o ərazidə Türkiyə və ya başqa İsrailə və ya kimlərə sədin, əsas NATO-ya qarşı durmaq, yəni öz gücünü orada göstərmək. Ona görə də o, torpaq, o yer onlara lazım idi. Ondan ötürü də Rus burda bu oyunu oynamalı idi. Yəni bu oyun derkən Azərbaycan üçün bir xeyirdi bu. Çəbi ki Azərbaycan öz xeyli torpaqları azad edib hal-hazırda. Amma Ermənistan üçün mən bu xeyirli deməyirəm deyib diabrimalam çünki məncə xeyirli olmaz çünki onlar xeyir itki verdi və əraziləri onlardan biz aldıığı üçün. İndi bir şey də var ki, bizim nə qədər yenə də dediyini görə birinə qədəsə torpaqlarımız qalıb deyir ota. Çox adamlara maraqlıdır ki, bunlar nə tə olacaq? Mənim hissincə onlar hələ ki rusun istədiyi kimi idarə olunacaq çünki rus böyük hüqumandır. Rusun istəmədiyi halında heç bir Başpisə qayıdacaq. O sürməranlar orada çıxacağı gözlənilir yoxsa çünki bəzi məlumatlarda var ki, növbəti 5 ildə, yəni müqavilənin vaxtı bitənə qədər yenidən bir sindirismi oyunçular ortaya çıxacaq və o orda orada ordan çıxmaz sürməranlar. Cavid Bey, dediniz siz nədir? Bizə insanlara baxdığ üçün mən bir çox şeylər ekstra səs olduğu üçün açıq şəkildə isətsəm də belə demək olmaz deyə bilmirəm də çünki elə şeylər var hiss etdim. Biraz insanlar hardasa inanan tələyyə qorxuya düşürdəyətdə, biz bəzi, bəzi şeylə özünə ziyanlı bəzi şeylər dənərik. Çünki nə olsun ki, bir tərəfini xoşu gəlirsə, bir tərəfdə xoşu gəlməyənlər var. Ona görə də qısa və konkret belə bir e, misal pasan bir şey deyim sizə. Axı dedim, burda söhbət Qarabağda Ermənistanla Azərbaycanın getmir. Rusiya, Ermənistan, Azərbaycan, Nabruz bir yerdə birləşdirərək bir birinizin başa düşən bir vəziyyətə gətirərək bu mülkdə rus istəmir iki kəllə baş başa gəlsin. Burda istəyir ki rus özəlləşdirən bir vəziyyət halısı bu gücü öz arxasında götürsün və bura daxışı giriş eləyəndir. Burda oyun qurmaq istəyən NATO-ya qarşı İranın üstündə oyun qurmaq istəyən nə bugünkü gün onlara deyirlər çoxları. Bir də bəzilər məndə deyiblər ki YouTube-dan planından baxıb danışıram. Mən müharibə eh e, qutaran səhərki gün vardı Instagram-da baxa bilərlər. Mən dedim, hətta qutaranəyə qədər dedim ki, qutaranəyə qədər müharibə olmaq, qutaranəyə qədər rus oyunları başlayır. Bu o deməyi idi ki, mən o mətlənin hissələm işim ki, Biden, yəni Amerikada prezident də eşəcəy, fərq etmir orada Biden oldu, nə bilim kim olursa olsun. Orda kongresslərin və gözə görünməyən insan, dünya idarə edən insanların bir dünyada baş vermələrə onun bir oyun var. Və NATO-nu ilə Rusiyanı üz-üzə gətirən oyun. Onlar da başqa bir stadionda futbol oynamalıdır, dəmir saçəkləmsə. Yəni Rusiya bir baş olaraq özünə qarşı hərəkət edə bilməzlər. Bunlar ona görə də Rusiyanın qulağını tutmağa çalışırlar NATO. Oradan görsüz belə Rusiyanı qarışdırırlar. Ondan, eee, üzr istəyirəm, qarın qarışdırıb. Bunlar hamısı hazırlanmış qartlardır. Nə baxsa partlayacaqlar. Ənənədimiz bir əhəmiyyətli sual da Ənədli, var. Nə deyə istəyirəm mənə sual. Bəli, bəli. Tam ora deyə bilməmişəm. Bu hal hazırda bir məşq mərhələsidir. Qarabağın Azərbaycanın döyüşü bu bir məşq mərhələsidir. Bu riqon üçün əsl futbol oyunu, əsl turnavası, əsl oyunlar 2022-də 2023-cü illərdə başlanacaq. Hı -hı. Amma orada Qaraqabğda Azərbaycanla Ermənistan savaşı deməzdik mən. Orada əsasən İran. Futbol dinilsə qrup mərhələsinin oyunları olar. <laughs> Belə deməyə olar ki, İran əsasən də Azərbaycan üçün orada əgər bir Azərbaycan balaca ölkə Azərbaycan Ə düzdür, Ermənliləri öz yerinə otuzdurub, Azərbaycanın gücü var. Amma Azərbaycan hegemon böyük Rusiyayla, xüsusilə Amerika ilə də bu kimi ölkələrlə ə, ə, açıqdır. Həm əsgərlərin sayı cəhətindən, həm müqəddərən, yəni biraz baxmada onlar çox Üçək də yox, parq o qədər rahat deyil. Ona görə də o ölkələrin əsas dünyada dünya 3-cü dünya müharibəsi başlayıb, insan azaldmaq bir prosesi var. Bu koronavirus da onun bir tərkibidir gözə görünməyən. Bu koronavirus nəyindir deyirəm? E, bu bu koronavirusla kari... bizim e, və axırıncı bir sual verək onun tərkibi. Çünki aidiyyəti var bu məsələyə. Orada cavab verərsiz Natim bəy. Deməli biz yəni, az... ona görə demək istəyirəm ki, cərabət bu əjdə muharibədən xəbər verirdi bunu ya. Mən bunu demişdim e, 2019-un əvvəllərində. Hə hazırlığa, başlanmağa, bizə şəxsdir, kanal üçün müsahibələrdə demişdim ki, cənab 2020-dən 2025-ə qədər böyük oyunlar var. Mənim Instagram-ımda onları dediyi sözlər və onun yazdığı tarixlərə qədər var paylaşım. Hər kəs onu görəb. Nadim bəy, Azərbaycan tarixində görülməmiş bir hadisə baş verdi eyni zamanda müharibə vaxtı. Xalq ə ölkə başçısının ətrafında belə birləşdi. Yəni biz zaman-zaman görmüşdük, yəni istə 90-cı illərdən, istə bu dövrə qədər belə bir məsələ heç vaxt ortuya gəlməmişdi. İnsanlar arasında istə bir-birinə olan münasibət, istə ali baş komandana, istə orduya çox böyük sevgi göstərdilər. Malını, canını, hər şeyini qurban verməyə hazır idilər. Və sualım belədir ki, belə və bu vəziyyət nə vaxta qədər davam edəcək? Çünki siz zaman-zaman həm də iqtidar-müxalifət münasibətlərindən də proqnozlar verdiniz. Düşünürəm ki, sizin bu barədə fikirləriniz olacaq. Bugünkü gündə mən çox şey belə nəsa demək düzgün deyil. E, mən həm qumin də, yəni deyən bir şey var. Əli bəy məni yubara, o bizim o nu, dəti xanın böyüdür. Də, o nə qədər ki orada olacaq, oturacaq. O qədər də bizim dövlət üçün heç bir qorxusu yoxdu, heç bir şeydə. Hı. Mən öz şəxsi ailə. Nə olar deyirsiz, işini yaxşı görərdi. Mən elə düşünürəm ki, o çox güclü bir adamdır. O aparatdır onun başı. Yəni o bu dövləti elə elə içində gözəl saxlaya bilər ki və başqa qurumlarda da mənim şübhəm yoxdur. Amma o şəxsə mənim onun qrumu oldu o üçün. Bunu birinci dəfədir mən deyirəm. Yəni bu törvət üçün dövlətin içində və başqa vəbazı dövlətlərin içində hansı ki, tərkibindən burada ola biləcəyi başqa oyunlar tərkibində terror, bu kimi şeylər etməyə qoymaz. Və o kimi insanlar da o tez ortadan götürülür və kimin kimi olduğunu üzə açır. Ona görə də cənab prezident ona görə bəzi insanları ağdam götürməklə, yəni ki, mən icra başçısı yəqin nəzərdə tutulur. bədən uzaqlaşdırmaqla, bəzi insanlara öz yerini göstərməklə mən də dədə düşünürəm ki, bu hərbi beyinəyə gələndən sonra olur bu kimi çox şeyləri. Onun görə də bu halda cənab prezidentin əsl siyasəti bütün gözə görünür. Hı -hı. Nə qədər o orada olacaqsa, o qədər də bu cənab prezidentin siyasəti, əla o qədər də çox seviləcək. O qədər ki cənab sən prezidentin siyasətinin qabağını alan bəzi məmurlar var. Dəstlərdə yenə də var, onlar da gedəcəyi. Hələ az, hələ onların bəziləri yenə hiss edirəm ki, hərinin öz vaxtı var. Ənə bir struktur form formalaşacaq ki, burada bilirsiniz, uje mən muru j e, cemaatın içində nə qədər xaricdə gedir, adi gedir, oturur. Elə bir vəziyyət formalaşacaq. O elə olmalıdır. Bu şeydə xəbər ondan verirdilər. Artıq ki, heç hikmət acıb o aldıb. Bəli, bu şeydə ondan xəbər verirdilər ki, bu müharibə vaxtında da birləşməkləri, iki cənan prezidentin o çıxışları, səyi göstərməsi və öz torpaqları almaqdan ötürü etdiyi hər bir addım, hər bir ə e, onun dediyi söz, onun söz olaraq yox, onun mimikaları ilə görünürdü ki, o nə dərəcədə e, yəni ki, bunu istəyərək edir. Ha belə də sağ olsunlar e, bizim dövlətimizin yanında olan başqa dövlətlər. Ondur biz siyasətdə də onlarla dialoq çəkib bunlara təbii ki, istədiyim vəziyyətə gətirməsi üçün cənab prezidentin siyasəti bir proloq idi. Onun dedirdim, müəllim ki, bu bizim dövlətimizdən özümüzdən asılı olmayan şeylər var gələcək üçün məsəl üçün dünyada dünya müharibə başlayacaqsa insan dünyada insanların sayı azalacaqsa biz balaca bir dövlət olaraq Cənan və ya başqa bir cəhəbizimlər nəyə bilərlər ki çünki burada dünyada baş verən belə proseslərin bir, prosesləri, bir tərkib hissəsi olur. Ona görə də 2022-ci 23-cü illərində Dünya üzərində böyük hazırlanmış qartlar partlamağa başlayacaq. Onun qeyd elə. O da Rusiya ilə Amerikanın qurduğu oyundu. Başqa dövlətlər öz tərəfinə çəkərək bunlar qururlar. Söhbət də insan azaltmaqdan gedir. İndi o proses başlayıb bizə görünmədi şəkildə. Amma bu sonra Havazad orada Kəşmirlə əlaqədar mən demişdim Afganistanla ə, şeyin üzr istəyirəm indistant problemini təzədən orada atışmalar. Bəli, bəli, Pakistandan. Hal-hazırda qurum sakit durmur. Belarusiyada, Polşada, Litvanyada mənsa. Yəni hər ölkənin daxilində insanları zombiləşdirən, qərqiləşdirən bir hal yaradır. Yeyindən, qidadan, orqanlardan, bunu gözə görünməyən insanların etdiyi şeylərdir. Bu da gətirib çıxardacaqlar böyük bir savaşa. Bu savaşda mən düşünürəm ki, qaçılmazdır. Çünki bunu edənlər gözə görünməyen, yaxası tuta bilməyən adamlardır. Ona görə də bəzi prezidentlər, bəzi insanlar da bəzi hallarda onlara kökü çatmağın ehtiyac bilərlər. Ona görə də bu vəziyyətə Rusiya bunu başa düşdüyü üçün biz bir çoxları deyir, Rus pisdir. Rus düzdür, bizim ölkənin yaxşı bir şeylər etməsə də, o Rus bura gəlməyinin səbəbi özünün və bu iriyarını qorumaq üçündür. Mən Mənə də düşdü, mənim şəxsi fikrim. Təşəkkür edirəm Nadim bəy. E, dostlar, bir daha nəzərdə çatdırıram, bu günkü misaimiz tanınmış X-rasens Nadim Alxanovdur.